Xam neft yerin dərin qatlarında tapılan qatı, qonur rəngli mayedir. O, müxtəlif karbohidrogenlər qarşılığından ibarətdir. Onların molekulları karbon və hidrogendən təşkil olunub. Qarışıqdakı bəzi molekullar olduqca kiçikdir. Onlar bir neçə atomun birləşməsindən əmələ gəlib. Digərləri daha mürəkkəb quruluşludur. Onların molekulunda çoxlu sayda atomlar birləşərək zəncir əmələ gətirir. Lakin qarışıq halında neft faydasızdır. Onun tərkibində olan müxtəlif karbohidrogenlər ayrılmalıdır. İstifadə olunan üsul distillə adlanır. Bu, sadə cihazın içərisində mineral liflər yerləşdirilmişdir. Onlar qarışığı qızma zamanı daşmağa qoymur. Sınaq şüşəsinin dibinə bir neçə damcı neft dökülür. Toplayıcı şüşə qab yerinə yerləşdirilir. Yuxarı tərəfdən yerləşdirilmiş termometr isə temperaturu göstərir. Son mərhələ olaraq qarışığı su hamamında qızdırırlar. Qaynama temperaturu nisbətən aşağı olan karbohidrogenlər dərhal buxarlamağa başlayır. Onlar tez alışan olduğundan ilk mərhələdə açıq alovdan istifadə təhlükəli ola bilər. Qalxan buxar yuxarıda soyudulur və kondensləşdirilir. Bu, təqribən 40 dərəcə Selsidə baş verir. Bu temperaturda qaynayan karbohidrogenlər ilk fraksiyanı əmələ gətirir. O, rəngsiz maye idi. Temperatur 40 dərəcə Selsidə saxlanıldığı müddətdə bu qaynama temperaturuna sahib bütün karbohidrogenlər buxarlanır. Qalan karbohidrogenlərin buxarlanması üçün daha yüksək temperatur tələb olunur. İlk fraksiya ayrıldıqdan sonra qızdırılma üçün bunzen qızdırıcısı tətbiq oluna bilər. Temperaturun artırılması ilə digər karbohidrogenlər buxarlanmağa başlayır. Yeni fraksiya təqribən 60 dərəcə Selsidə toplanır. O, sarımtıl rəngli mayedir. Proses beləcə davam etdirilir. Xam neftin bu cür qızdırılması ilə müxtəlif temperaturda kondensləşən karbohidrogenlərin ayrılması mümkündür. Bu proses fraksiyalı distillə adlanır. Daha böyük miqyasda isə fraksiya kolonu istifadə olunur. Pulbadakı neft təhlükəsizlik üçün elektrikli qızdırıcıda qızdırılır. Buxar Liebig soyuducusunda kondensləşir və konusvari kolbada toplanır. İsti buxar kolon boyu yuxarı qalxır. Onun gediləsi yolu uzundur və mənbədən uzaqlaşdıqca soyuyur. Buxarın əksəriyyəti kolonun içindəki şüşə spiralda kondensləşir və geri qayıdır. Kolonun ən yuxarısında hələ də qaz halında qalanlar soyuducuya keçir. Sənayedə isə həmin proses daha böyük miqyasda tətbiq edilir. Burada nəhəng fraksiya kolonlarından istifadə olunur. İsti neft aşağıdan daxil olur. Onun temperaturu 330 dərəcəyə yaxın olur. Kolon boyu yuxarıya qalxdıqca temperatur azalır. 85 dərəcədə hələ də qaz halında olanlar ən yuxarıdan çıxır. Müxtəlif karbohidrogenlər fərqli temperaturda kondensləşir və müxtəlif səviyyələrdə kolondan çıxarılır. Yüksək temperaturda qaynayanlar isə aşağıya doğru hərəkət edir. Uzun zəncirli molekullar daha böyük qaynama temperaturuna sahib olur. Sənaye miqyasında ayrılma xam neftdən faydalı fraksiyalar alır. Hər fraksiya daxilindəki karbohidrogenlər yaxın ölçülü olurlar.